Acı günlerin üzerinden iller geçmiş olsa da, unutmaq mümkünsüz, unutturmamaqsa borcumuzdur. Xalqımızın məruz qaldığı soyqırımı, terror aktlarını unutmamalı və unutturmamalı olduğumuz onların önündə gəlir. Tarixi, yaşanılan dəhşətlərin sübutlarını qorumalıyıq ki, haqlının və günahkarın kim olduğunu nəinki dünya ictimaiyyəti, gələcək nəsillər də bilsin. 8 ildir ki, tarix boyu ölkəmizin, xalqımızın başına gətirilən müsibətlərin sübutlarını özündə cəmləşdirən Memorial Soyqırımı Muzeyinin fəaliyyət göstərməsi isə bu istiqamətdə atılan ən təsirli addımdır. Bəs bu muzeydə hansı eksponatlar yer alır? Əməkdaşımız Nərgiz Elman qızının reportajını izləyək. Memorial Soyqırımı Muzeyi 4, Tarix, Deportasiya, Repressiya, Soyqırım və Terror bölməsindən ibarətdir. Xocalı soyqırımına həsr edilən hissə isə xüsusilə önəm kəsb edir. Burada soyqırıma aid maketlər, fotolar və eksponatlar nümayiş etdirilir. Eksponatlar içərisində soyqırımı üzrə aparılan cinayət işi sənədləri, hadisə yerinə baxış protokolları, erməni təcavüzkarlarının törətdikləri vəhşilikləri sübut edən əşyalar, meyitlərin fotoşəkilləri, soyqırıma məruz qalanların şəxsi əşyaları yer alır. Muzeydə erməni terrorunu əks etdirən qurğular, güllə başlıqlarının hadisə yerindən götürülmüş nümunələri də var. Muzeyin ən diqqət çəkən eksponatı Erməni Silahlı Birləşmələri və 366-cı alayın 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Xocalı şəhərinə hücumunu əks etdirən bu maketdir. Maket üzərində Xocalı və ətraf ərazilər, eyni zamanda silahlı birləşmələrin bu ərazilərə hansı istiqamətlərdən hücum etdikləri və dinc əhaliyə necə amansızlıqla divan tutduqları göstərilib. Muzey yarandığı vaxtdan hazırdakı muzeyi artıq 27 min nəfərdən artıq şəxs ziyarət etmişdir və onu da xüsusi vurğulamaq istərdim ki, muzeyi ziyarət ödənişsizdir və əvvəlcədən razılaşdırmaqla yəni hər bir vətəndaş muzeyi ziyarət edə bilər. Muzeyi ziyarət edənlər arasında gənclər və məktəblilər üstünlük təşkil edir. Burada ziyarətçiləri Xocalı soyqırımı və digər bölmələrdə sərgilənən eksponatlar, onların tarixi barədə ətraflı məlumat verilir. Bu DŞK biri çaplı pulemiyotun güllələrindir, 14-15 milimetrdir. Muzeyə yerli ziyarətçilərlə bərabər eyni zamanda əcnəbilər də ziyarət edirlərdi ki, burada da məqsədimiz bu dəhşətli hadisə barədə, Xocalı soyqırımı barədə, eləcə də tarix boyu Azərbaycan xalqına qarşı törədilmiş sülh və insanlıq əleyhinə olan cinayətlər, müharibə cinayətləri və digər cinayətlər barədə ətraflı məlumatları dünya ictimaiyyətinə çatdırmaqdır. Bəli, yaşadıqlarımızı bütün dünyaya, bizdən sonrakı nəsillərə çatdırmalıyıq ki, hər kəs gerçəyi bilsin. Bilsin ki, cinayətkar cəzasını, soyqırıma məruz qalanlarsa haqqını alsın. Nərgiz Elman qızı, Nurlan Şahbazov, Space Xəbər.